Hər kəsə salam. Mənim şagidlərimdən Pinin mənə atdığı sualdır bu və məndən soruşduğu Pini cavabı da nə iş var. Sualı həll etməyə başlayanda yəqin ki belə bir xatırlatma edim. Əksəriyyət əvəzləmənin nə olduğunu bilir, düzdür? Ola bilər inteqrallanma dəvəzləmə məktəb dərsiində yoxdur, amma izah elədim formula ilə eləmək o qədər də çətin deyil. Universitet səviyyəsində Hansı ki bu sual universitetdə oxuyan bir tələbənin sualıdır. Əvəzləmə mütləqdir. Yəni əvəzləməni bilmək mütləqdir. İndi nə edəcəyik? Normalda mənim limit və inteqral suallarında, bilməmi inteqral məsələlərim olubmu, həll elədim, yoxdursa birincə kələm arada. Belə bir şey var. Əgər funksiyanın içində funksiya varsa, hansı ki mən buda, deməli 3x də bir funksiya təsəvvür eləyə bilərəm. Funksiyanın içində bir funksiya varsa, mən onu daha sadə bir şəkildə gətirməyə çalışaram ki, işim rahatlaşsın, düzdür? Sonra da geri əvəzləmə eləyəram. Və 3x-i məsdən birinci y-dən əvəz edəyəm və bundan aldığımız budur ki, x bizdən olacaq. x bərabər y bölmüş 3. Gəlin bunda belə yazaq, 1 bölmüş 3 vurulmuş y. İndi biz də x-də də əvəz etməyə çalışacağıq axı. x-lə də dəyişirsə, deməli mən y-dən aslı bir inteqral yazmağa çalışıram. O zaman aldığım nəticədə d 1 bölmüş 3 vurulmuş y var, hansı ki burada sabit olduğunu görük. Məsələ nədir? Sizin həmişə bax burada əslən qalında yazılış nədir? Baxın. 1 vurulmuş dx da bu. Bizim d və hər hansı bir dəyişən saxladığımız hissə var, ha? Bu deməkdir ki, bunun qarşısındakı, bunun içərisindəymiş, içərisindəymiş və çölə çıxanda d-də son qalan dəyişənə törəmə ilə çıxıb. Biraz qəliz oldu, amma bundan daha rahat başa salacam mən. Bərabər. Mən bunu dyq formasında yazsam, bu deməkdir ki, budanın y-ə görə törəməsi qabağa çıxıb 1 bölmü 3. fikim çatdı? Yəni belə bir yazılışdı ki, əvvəli buymuş. İndi əvəzləməni yerinə qoyanda biz 0-dan sonsuzluğa, bu da bundan müsbət sonsuzluqla hədə. Bizdə aldığımız nəticə əvəli ilə sinus y aşağıda y vurulmuş 1 bölmüş 3 vurulmuş 1 bölmüş 3 dy. Hansı gördüyünüz kimi sadələşdirmələ aparmaq olar buradan. Və ə, müəyyən inteqrallarda bildiyimiz bir xüsusiyyət var. Müəyyən inteqralların dəyişən adının dəyişməyi Heç nə dəyişmir. Səbəb nədir? Yenə də sonda onsuz da sən tx zn yazırsan, yaz. Səhədlər yerinə qoyduğun va görə konkret və cavab alırsan. Yəni definite inteqral üçün bunlar keçərlidir. Biz bundan təzədən x dəyişməsin eləsə, y-ləri yenəmin x-ləri yazsam, belə gözəl bir formal olmuş oluram. Deməli belə çıxır ki, bu dalğa k bel olmuş olsaydı, sinus kx bölünmüş x bizdə integralı heç bir şəkildə sinus x bölmüş x integralından fərqlənmir. İndi gözəl, əla qəssi nə edəcək? Bu integral bizim universitet səviyyəsində bildiyimiz bir inteqaldır. Və o Dirichlet inteqaldır ilə. Dirichlet inteqalı bizdə p bölmüşdür gördüyünüz kimi. Laplace çevrilməsi vasitəsilə həll olunur. Ən az mə ilə görmüşəm və Laplace çevrilməsində orada da bizdə y üstündə mənfi s tə əlavə edilir. Məafunuzsodur ki, açığımdan başqa bir şey fikirləşirdim bu sualı həll etmək üçün ki, çünki Laplace çevrilməsini görmədiyinə görə yəqin 1-ci kurs. Onun üçün başqa bir şey fikirləşirdim mən həldə. Bu Vikipediya da belə bir belədir ki, həll varsa yəqin ki, çoxda bilindən həlli imiş. Biz onvestdə bunu keçməyiblə yalan deyirəm. Femon trick deyilən bir texnika var. Amma məsələ nədir? Bu texnikanı tətbiq etdiyi vəziyyətdə Laplace çevrilməsi bir-bir eynidir. Yəni mən içəridə gördüyüm funksiya eynidir. Fermat üçün mənasını ifadə edəcəm mən sizə. Leibniz rule var burada onacaq tətbiq olunacaq o da. Onu göstərəcəm. Yəni biz də sədətdən təyindən söhbət gedir ki, xalət tətbiq olunacaq və e, burada gördüyünüzsüzsə, mən daha da sadələşmiş variantı göstərəcəm sizə. Niqalen Feynman nə demək istəyir ona baxaq. Feynman nə demək istəyir ki, bizim bizim hər hansı bir f hipoteks yazmışıxdır. Mən k yazıram. K funksiyamız varsa, həmin funksiyanın törəməsini tapıb, sonra həmin törəməni inteqrallasaq, bu törəmə təbii ki k-ya görə törəmələrdir bu arada. İnteqrallasa biz f x funksiyasının bizə dəyişənlə əlaqəli vəziyyət tan almış oluruq. İndi gəlin yəni, bunu budan daha rahat ifadə edim mənə sizə. Deyək ki, f ə, bu dəyişməsinə bir fz yazıram. Nə bu yx ilə qarışmasın. z q üstə gəlimiş 3 yazaq. Mən bunun törəməsini tapsaqımıza görə nə baş verəcək? 3z kvadrat. Mən onu təzədən inteqrallasam Alda elədiyim nəticə budur ki, z³ amma mən bilmirəm axı bu xarıdan gəlib c. Çünki bu dəyişənin heç olmanın əsası olmayaraq tüləmədə itirikdir. Bu cür bir taktikadan istifadə elirik. Düzdür? Və Feynman əgər ki biz müəyyən inteqrallara bunları tətbiq eləsə c-ni tapa biləcəyimizi deyir. Çünki baxın, biz əgər burada ya da burada olsun Kəlləşin ki, bu inteqral belə bir formada olmuş olsaydı. dfk = df ki, k belə bir formada yazılıb da sinus kx bölmüş x dx və k = 3 vəziyyətini əhatə edəməzdin bu inteqral. Gördüyünüz kimi elə Am biz belə yazsaydıq, bunu həll etmək çətin olardı və əlavə olaraq nələr var bu texnika nin istifadəsində? Həm törəmə, həm inteqraldan istifadə edirik. Törəməsi və inteqralı rahat olan nə var? e üstündə bir x var da, biz də x yazmaqda bir t yazacağam onu. Yes, nə bir t var burada. Düzdür? Hansı ki e üstündə t-nin biz t-yə görə törəməsini tapmağa çalışsaq aydə edəcəyimiz y əs üstünə t idi. Gəl bu t-lər yoxdur, bir p də yazaq, p t yazaq bura. Burada bir p qalacaq. O zaman biz də y əs üstünə bu da p yazam. Y əs üstünə bir p t nin base inteqralını tapmaq istəsək, o zaman aldığımız nəticə odur ki, y əs üstünə p t bölünmür p. Düzdür? Üstə gəlmiş deyil, bir dənə hissə sabittir. Çətindir elə dəhat bütün inteqrallarla hətta bununla Məsələ burasındadır ki, bu P birdə ola bilər. 1 olsa xüsusi haldır, hamısı bir-birinə bərabər. Düzdür? Məsələn adı. Siz həmişə bu P-ni elə tapmağa çalışmalısınız ki, P burada x ola bilər, x kvadratı, x kubu, nə bilim nə. Yəni sizin inteqralınızla əlaqəli bir vəziyyət almalıdır. Məndə çətinlik yaradan hissə 1 bölmüş xdir. Yəni biz bunu belə də təsvir eləmiş ola bilərik də. sinus x vurulmuş 1 bölmüş x. Məndə bu biraz çətinli yaradı. Bunu necə olaradan götürərəm? O zaman bura bir vurulmuş x əlavə eləyərəm ki, bu getsin. Deməli, mən buda r(k)-nın əslı bir funksiya yazacağamsa, maksimum dərəcədə də e üstündə kx-i gətirməyə çalışıram ki, törəmədə ən azından x məxrəcdəki x-dən qurtula bilim. Bu əla da bizim buda görməli olduğumuz başqa bir nüans var. Nüans budur sahətə də fikir vermək lazımdır. Yəni Feynman inteqralının, yəni üzüstə Feynman trikinin sahətə də əlaqəsi güclüdür. Biz müsbət sonsuzluğu hər hansı bir şəkildə tətbiq eləyəndə sonra Leibniz qolu ilə görə limitdə su 2-ci dən çıxa bilməyəcək. Sonsuzluğun tətbiqi yalnız bir vəziyyətdə var limitlərdə. O da limit bizim almalı olduğumuz vəziyyət budur. Yəni limit yazmırıq da buranı Siz sonda 1 bölmüş 1 olmaya da bilər, hər hansı bir sabit bölmüş sonsuzluğa almalısınız ki, odan 0-a gəlib çıxa biləsiniz. Yəni tək bildiyimiz vəziyyət budur, başqa vəziyyət yoxdur. Kompleks analizdə daha çox istifadə olunur və bu sualın həllinin kompleks analizlə əlaqəsi çoxdur. İndi mən bunu necə dəldə eləyərəm. Deyək ki, k-dan aslı yazdım. k-da məndə sonsuzluğa gedəcək nəzərdə. Onu nətte də eləyə bilərəm ki, mən o şeyin içindən çıxım. Necə eləyə bilərik? Bunu normalda məxləcə salmalısan. Səcə qabanı bir mənfət axda. Mənfətliqsə işimiz həll olur. Çünki bizdə 1 bölmüş y üstündə -kx alacağıq. Düzdür? Əvvəz e üstün. Bir-bir qarşılıq buddur. Y üstünə kx alacağıq. O da bizdə k sonsuzluğa gedəndə ya da x sonsuzluğa gedəndə hər hansı birinin sonsuzluğa getməsi halında nə bərabər olacaq? 0-a bərabər olacaq. Çünki ikisindən biri sonsluğa getsə, yəni birini sabit kimi göstərəcək də hər hansı bir vəziyyətdə. Sualda yerinə qoyanda biz x-ə görə həll elədiyimizə görə x sonsluğa keçəcək, k sabit saxlayacağıq. Çünki k bizdə nədir? K indi yazanda başa düşəcəksiniz. Bu vəziyyəti hələ ki başa düşməyəvizi istəyirəm. Hər hansı bir vəziyyətdə 2-3 dənə dəyişənlik olsaydı, ikisindən birinin sonsluğa getməsi halı sizə sadəcə sonsuzluğu vermir, elə şey yoxdur kə bir sabit ola. Məsələn ola bilərdi ki, bu mənfis sonsluğa getsin, bu müsbət sonsluğa getsin. Yəni dəqiq deyə bilməyəcəyik də ki, sonsluğa gedib-getmə. Məsələn, hissə belə bir dənə xarakteristika göstərim ki, budur, məsələn budur. Bunlar təyin olmur. Biz dəqiq bilə bilmərik ki, bunların cavabı nədir, ya da bolsun. Dəqiq bilə bilmərik. Məsələn, sonsuzluqların nisbəti olsun. Dəqiq bilə bilmərik ki, bunların cavabları nədir. İndi Mən qədər başa düşdüyülsə, növbəti addıma keçək. Sualın özünü köçütməklə davam edim mən buradan. BVM həll eləməli olduğumuz, hətta belə eləyidəm. FK tipli bir funksiya yazmağa çalışacağam. Bizdə budulacaq 0-dan sonsuzluğa bizdə olacaq sinus x bölmüş x dx. Hansı ki, əlavə bir dəyişən də gətirəm bura. Dəyişən əhəmiyyətlidir. Də. Əlavə vuruq əmələ gətirəm buda kx. Əla. Növbətə atdım da buranı çək elədik. Bura lazımdır bizə. Türəməsin tapanda f k-ya görə törəməsi bizdə nəyə verəcək? K-nın olduğu tək sərbəstdir. Ona görə bizim aldığımız nəticədə 0-dan mənfi e üstündə kx, bu da bir ifadə var. Bölmüş x, bölmüş 1 bölmüş x sinus x də x hansı ki biz bunları ixtisar edəcəyik. Sadələşdirmələrimizi eləyəndən sonra aldığımız nəticə itulah belədir. Da bunu mən sinusla birləşdirədim. Səbəblə indi görəcəksiz 0-dan e üstündə mənfi -kx - sinus x dx-də sonda dx Bilmirəm yadınızda deyil yox, amma yəqin ki çoxlarının bildiyi belə bir xarakteristika var ki, məktəb dərsliklərində məncə mən bunu görmüşəm. X-ə görə törəməsini aldığım anda alıram ki, f x-ə görə törəmə vurulmuş y üstə gəlmiş f x vurulmuş y x-ə görə törəmə. Əla. Burdan əvvəldə D-də tətbiq elədiyim bir üslub var idi ya, yəni bax bu. Əgər ki mənim D f x dəyərli funksiyam vəsə dedim ki törəməsi qabağına çıxı və nəyə görə törəməsi alınmısa dx yanında yazılır. Yəni bir-bir eyni şey deməkdir. İndi nk-yə gələndə içəridə törəməsizdir, geriyə qaytaranda törəməli çıxır. Biz buranı təzə inteqrallasa hər iki tərəfi inteqrallarda da belə bir xassəsi var idi bizdə. Amma budanı inteqrallayanda alacağımız nəticəni demək istəyirəm. fx üstə gəlmiş 1 gx inteqralı var idisə biz də dx yazaq. Bu ikini inteqrallı parçalana bilirdi. fx dx üstə gəlmmiş gx dx. Ən çox bunu da tətbiq eləyəcək. Bunu əvvəlki videolarda göstərmişəm əslində qalandır. Biz də olurdu f(x) = Baxın, bu inteqralı tətbiq edəndə bu yerlərin dəyişəndə fikirləşin, bu dalacaqımız nəticə budur. g(x) imən bura yazdım. f(x) d(x) Bu isə bir-bir bununla eyni deyilmi? Eynidir də. Ona görə mən onu daha sadə bir şəkildə yazsam g(x) d f(x) ki çatdıra bilərəm də yəqin. Üstə gəlinmir. Bu xassədən istifadə edirəm də burada f(x) yazmışam, burada qarışıqdan. Pis to olacaq f(x) tərsin xassələrindən istifadə eləyərək burada bunu yazdım. Məsələ budur. Hər hansı birini saxlasam, hər hansı birini laf f ilə olanı saxlayaq, fərq eləmir. Çoxsa f(x) görəndə f(x)-dən getmək rahat olur ona. Onda mənim f(x) d g(x) = olmalıdır. f(x) g(x) - g(x) df(x) mətləkdir bu ödənməlidir. Fikrim çatdı? Bu da bu xassəni tətbiq eləmək istəyəndə, bu xassəni tətbiq eləmək istəyəndə deyək ki, bunun bir də nəyi var? Müəyyən inteqralısı var da, a-cı b-si var əssə belə olanda son nəticədə biz bunlara nəticə tətbiq edəcəyik. A-dan B-yə, düzdür? Deməli həmin bu sərhəd buda da tətbiq olunacaq, buda da tətbiq olunacaq. Onda son nəticədə əlimə müəyyən inteqraldan başqa şəymsa almalı olduğum budur. Məndə alınacaq f(x) - x olacaq A-dan B-yə çıxılmış. A-dan B-yə f(x) t(x). Mənahodur. Sonrasını nə niy edəcək? Biz yuxarıya bunu tətbiq etməyə çalışacağıq da. Bu da dx qalır. Bunu amsəmə götürüb f(x)-ə versəm, o gəlməyə çalışdım necəslər. Və buradan gələcəm mən. Burdan bura gəlməyə çalışırıq da. Mən bunu başdan eləsəm çətin olacaq. Gəl yəni, burada bir sadələşdirmə aparaq. Sadələşdirmə deməkdir, yəni forma dəyişmə səparacəm. O zaman məndə bu 0-dan sonsuzluğa bu xəriyə giriş nə cürdür? Mən bunu inteqrallayıb kiyirəm də bura, düzdür? Yəni hər hansı bir C olmadan. Yəni gədə məntiqlə belə fikirləşirəm ki, bunun törəməsi qabağa çıxıb. Nəyin törəməsidir bu? Cosinus x-in törəməsidir. Cosinus x bərabərdir mənfi sinus x və evə biz də düzdür? Deməli e üstündə -kx, ona görə burda mənfini atdım bunun yanına ki, ordan götürə bilim sonrasını. Bizdə cosinus x var DC. İndi tətbiq edə bilərəm də, məndə gx-im də var, fx-im də var. O zaman aldığım nədir? Burda yerinə qoyanda fx gx-i. Bu da tərsdən də eləmək olar idi əslində qalandır. Çünki birazdan görəcəksiniz ki, başdakını almağa çalışırıq məntiqin işləyidir. Orda biraz halam dəyəcək bir bir. İndi baxın. Ə, bizim bu dalmağa çalışdığımız nədir? Ba əsas nüanslar budur. Y üstündə -kx. Düzdür? Y üstündə -kx. Vurulmuş bizdə kosinus x. Görürük ki, bu çıxdı, yəni fx gx vurdun bir-birinə. Bunları mən tətbiq eləyəcəm. Mənfius sonsluq 0 çıxılmış. Məndə inteqral. İndi bunu ay yer dəyişmələtdim cos(x)t e^n - kx. Düzdür? Bundan da qabığa çıxanda nəgic çıxıb törəməsi ilə çıxıb. Düzdür? İndi gəlin bu sədəmlənin tətbiqi ilə başlayaq. Birinci yuxarı səhət tətbiqi olunur. 1 bölmüş e^kx olduğundan, yəni vuruqda avtomatik sonsuzluğu verəcək. Bu x-in olmanın bir əhəmiyyət yoxdur. Oradan alacağıq 0 çıxılmır. Yəni avtomatik görs ki, sonsluq oyanda bu dəhşət söndürdü onu. 0. Burada 0 qoyanda bu 1, buradan da 1 alınır. Deməli, son nəticə də -1 eləyəcək. Çıxılmız bizdə. Baxın, buradan nə çıxacaq? Biz də tövəməsinə alanda, tövəməsinə alanda kosinus x vurulmuş mənfi nəyə görə hesablayırıq biz bunları? X-ə görə hesablayırıq da. Bu bir dənə fikir verin kay geddi amma inteqrallanmada biz dx falan yazmışıq x-ə görə gedir bu hamısı. Deməli x-ə görə törəməsini qabağa çıxardacam da funksiyada çünki cos x-in hansı ləzəti tutmağa çalışıram. O zaman olacaq məndə mənfi k vurulmuş. Ya da bunu belə edək. Mənfi k vurulmuş e üstünə -kx burda nə bir dx-im var. Bir dəqiqə. Onla belə yazacam də qism var. Bu, mhm. Bundan sonra nəniyə bilərik? Baş düşünləşəy. Maraqlıdır. Əm, bundan sonra nəniyə bilərik? Bu mənfini qabağa atsax, bunu içəriyə çıxartsam, gəl onu belə elədim də. -b -b üstə gəlinmiş. Və bu kosinusu təzəm onun içərisinə salıram. Düzdür? Kosinus tazanın iştirakına salanda məndə olacaq mənfi 1 üstə gəlmmiş. Eee, niye üstə gəlmiş oldu? Bu mənfi də qabağa çıxdı. Olacaq məndə k e üstündə mənfi k x d sinus x. Odur bərabər. Yəni bu tip riyaziyyatda çox görülən bir şeydir siz onu təkrar-təkrar etdikcə başdakını alırsınız. Bu çox tətbiq olunan bir texnikadır. Bistazdan bunu eləyəndə aldığımız nəticə tipa ilə belədir. -1 var. -1-dən sonra yenə bu dəyişiyi tətbiq etməyə çalışsaq, bu məmnun olacaq fx-i, mənim gx-im bir-birinin hasilini çıxartmalıyam, düzdür? Birincidə bu müsbətlə çıxır. O zaman olacaqdır k e üstə -kx olacaqdır və ya sinüs x. Əla davamında bir də çıxılsın olmalıdır. Bunlar da yer dəyişmənə həyata keçəcək. Bir dəqiqə, bu da məsələləri qoymaq unutdum. Səhətlər bizdə 0 sonsuzluq, burdan da 0 sonsuzluq, burdan da 0 sonsuzluq. O zaman bu da 0 sonsuzluğu alacam mən. 0 sonsuzluqdan sonra çıxılmalıdır. Məndə bunların yer dəyişməsi olanda sinus ə, sinus x sinus x o to olacaq t içərinə götürəndə k k-nı da qabağa çıxada bilərsən. k bizdə olacaq e üstündə -kx. Çünki x-ə görə əgər mən törəmə alıramsa ya da inteqral alıramsa, x olmayan şeylər mənim sabitlərimdə həmişə vəziyyətdə. Bu da bizdə 0-dan sonsuzluğa. Gəlin buradan da hesablamaya çalışaq. Bu vəziyyətdə nədir? Sonsuzluğu qoyanda yenə də burada bir bölünmüş vəziyyəti var. Sonsuzluğu qoyanda burada bizdə bir bölünmüş vəziyyəti var. Onda nə olacaq? Dəqiq sıfırı qoyduq, hamsı sıfırdır. Sonsuzluğu qoyanda hansı daha sürətlidir sıfıra gedib? Bax bu söndürməni tutmaq lazımdır. Çünki bizdə bu belə bir vəziyyət alınanda k bölmüş e üstündə kx var. Düzdür? e üstünə kx var. Sonsuzluğa gedəndə bu da sonsuzluğa gedir. Sizdə bu da sonsuzluğa gedir. İndi biz tutmalıyıq ki, hansı daha sürətli sönür? Yəqin ki, başa düşəcəyiniz sürətlə eksponensial funksiya daha sürətli sönür. Deməsən k-nın yerinə 1 qoyaq. 1 qoyanda 2.7 üstü təxmini 1 beykdə. Düzdür? siz buna sonradan addımda 2 qoysaz bunun kvadratı. Daha getdikcə sönməyə doğru gedir. Çünki aşağıdakı funksiya, aşağıdakı funksiya daha sürətli böyüdüyündən biz də bu sıfıra alacaq. Yəni başdan deyə bilmirsiz, xisə sonsluğa gedəndə bu sıfıra mı gedir, sonsuzluğa mı gedir? Birincisi onu təyin etməyə çalışmalısınız. Burada sinus bizə elə də bir dəyişiklik yaratmır və dyanda biz nə ensək də o da nə iş görsək də aradan məntiqən bir dən fikirləşin ki stabil ədədlərdə dəyişəcək də 1-1 intervalında də dəyişir o. Orada nə almağın anası olmayaraq biz də la, mənfi dalsa müsbət dalsa deyə mənfi 0.0001 aldıq. Yə, milyonda 1 demə, mənfi milyonda 1 aldıq ya da müsbət milyonda 1 aldıq. Yenə yəni, də sıfıra yaxınd da bu. Fikir çatdıra bilirəm. Ümumi nəticədə buda sonsuzluğu qoyanda da sıfıra alırıq. Çünki k-dan daha sürətli sürəndirək bu. 0 qoyanda onsuz da bu 0dır deyə avtomatik 0-a gedir. Deməli, burada sadəcə bir dənə -1 bir qaldı. Bu da səhv deyimiş. Yəni məktəb səviyyəsində yanaşıb uşaq tapmıya bilərdi bunu. E burada nəyini həçi onanı bir dənə təzədən düz qoşa eləyək. Bu cür yanaşanda təzədən qabağa çıxardacağıq. Deməli, biz x-ə görə tapbalyıq da. O zaman o olur sinus x vurulmuş bizdə Mənfi -k x bir dənə k əvvəldə var idi mənfi -k kvadratı e üsdə -kx budan da bir dx-imiz alındı. Əla. İndi buranı yazandan sonra bizdə son nəticə nədir? Son nəticə nədir? Məncə demə olar ki, qotardıq. Son nəticədə aldığımız bu olur. -1 üstə gəlimiş inteqral 0-dan Integral fırtın. Evet bu da hatan gelmiş biz. Y üstünde mənfi sinus x. Ha buradan gelmiş. Demek onda sinus mənfi sinus x idi. Mənfi sinus x idi. Mənfi sinus x idi. sinus x Demə, çəkdə onu saxlamaq üçün da bu mənfinin bura çıxartmayacağam. Mənim çıxartmağa çalışacağam nədir? Bir dəqiqə. Onu almışam, dəmi, bunu. e üstünə kx almışam. e üstünə kx-i saxlayıram. Elə e üstünə mənfi kx bu qaldı. Bir də mənfi lazımdır mənə. Mənfi mənfinin də götürürəm burdan. Öyləyəcək vurulmuş mənfi sinus x. Onda bu k kvadratını bura çıxardım. Onsdakı sabitdə də bu k-nı çıxartdım. Oldu də x. Əla, qutar da demək olar. E, məsələ budur. Biz başdan demişdik axı ki, bu nəyə bərabər? Yəni bunu hesablamaya başladığımız an bu bura idi da, düzdür? Bərabərdir 0-dan bura biz də e üstündə mənfi -kx - sinus x dx. Düzdürmü? İndi baxın bir daha yaxınlaşmağa baxaq. Bax bu şey bizim ümumiyyətlə adını qoyduğumuz F-in FK-nın K-ya görə törəməsidir. Deməli, əslində son nəticədə aldığımız nədir? FK-nın K-ya görə törəməsi, yəni bax bu da bərabərdir -1 çıxılmır k kvadratı. Bu da eyni şəkildə vurulmunur. fk-nın k-ya görə törəməsi. İndi buradan nəniyə bilərik? Bu keçsə bu tərəfə, bu keçsə bu tərəfə alınacaq bizdə buradan alacağıq bizdə fk-nın k-ya görə törəməsi. Bu vurulmuş mötərizədə 1 üstə gəlinmiş k-nın kvadratı çünki bu buda gələn müsbət k-nın kvadratı ilə gəlir bərabərdir -1-ə. Oradan da alırıq ki, f k-nın k-ya görə törəməsi bərabərdir -1 bölmüş 1 + gəlmiş k-nın kvadratına. Maraqlıdır. İndi bax bu hissəni keçdik. Bu hissəni keçəndən sonra biz nəyi bilirik? f k-nın özü nəyə bərabərdir o zaman? İnteqrallanmasına həyatı keçəndə, inteqrallanmasına həyatı keçəndə. Ə... Deməli biz də bunu belə yazaq da. İntegral f k-nın k-ya görə dk-dan yazırıq da. O da bərabər olacaq bizdə fk üstə gəlmiş bir c alınmalıdır da, düzdürmü? Və bildiyimiz kimi bizim, bizim bu inteqralımız başlanıldığı kimi ə, mənfi 1 bölünmüş başdan deməyidə soxtan bildiyimiz üstə gəlmiş k-nın kvadratı dk bərabər oldu arctangensə bərabər də bu mənfin qabağa çıxsaydı bu arctangens də elə ki bu mənfin qabağa çıxarda bilərik də biz. O belə bir şey yaza bilərik də mənfi 1 bölmüş 1 üstə gəlmmiş k-nın kvadratı dk o da bərabərdir. Yəni mənfisi qabaqdadır. Mənfi 1 bölmüş Demək, bilməmiş x kvadratı dx inteqralda. Ha onun bildiyi dəyərinki bu məktəbdə dərs dilərində və sair gördüyünüz bir şeydir. Arctangens kadı və qeyməyin inteqralında bir dənə C qalıb bizdə. Ayıla. Deməli biz fk üçün belə bir asıllıq tapdıq. Gəlin bunu aşağıdan yazaq. Deyinə tapdıq. Çəkin. Mənfi arctangens əla. Deməli mənfi arc tangensi tapdıq. Mənim f k-ım um, k işte gelmişse Bunu tapmışam. Bir də mən burada f ne ya nə demişəm? f demişim FK ya bunu demişəm. f ya bunu demişəm. onu götürək buradan. Ataq o tərəfə. f bunu demişim bütün FK-ya bunu demişim. Buna əsasən əlaqəni tutmağa çalışacağıq. Düzdür? Bizim 2 də nə səhətimiz var. 2 saatdan birindən istifadə edib gəlmək olar bura. Elə də problemli deyil. Başdan onsuz da biz sonsuzluğa hesablanıb gətirməyə çalışdıq ki, rahat işləyə bilək. İndi limit bizm k yaxınlaşanda sonsuzluğa, yəni belə bir vəziyyətimizə ala bilsə kəyə yaxınlaşanda sonsuzluğa. O zaman aldığımız nəticə nədir? fk yazsaq, FK. Bu fk. Burada təsir eləməliyik də. fk burdadır həm də. O da bərabər mənfi arctangens. Bir dəqiqə. Arctangens də bu nəticəyə gedir. Bir də ona fikirləşək. Arctangens də bu nəticəyə gedir. Arctangens nəticəyə gedir. Baxın. Ə bu da müsbət sonsuzluqdan danışırıqsa, bu bura getdikcə biz də nəyə yaxınlaşacaq? indi yəni, şəkli düz çəkə bilmədim. pi bölmüş 2-yə gedir, düzdür? Bu 0-a yaxınlaşırsa, arctanəs də pi bölmüş arctanəs də biz sonsuzluğa gedirik də, düzdür? Arctanəsdə pi bölmüş 2-dən ə sonsuzluğa gedəmsə. Bunun qabanda bir mənfisi də var. On qabanda bir mənfisi də var. Onda mənfi pi bölmüş 2 üstə gəlmişsə. Buranın baş uşdurluğda yəqin ki. Elə bilin ki, siz bucaqda, bucaqda sonsuzluğa doğru getməlisiz də tangensdə. Tangensdə sizdə nəyi verir? Biz də deyirik ki, y bölmüş x-dir. Qarşıdakı katetin, yəni y-nin hipotenusa nisbətidir. Biz sonsuzluğa gedə bilmək üçün yuxarıyı sonsuzluğa aparmalıyıq. Müsbət sonsluğa getmək üçün gəlib buda çıxmalı. Çünki biz interval olaraq bu intervalda insallama aparmağa çalışırıqsa, gəlib burada pi bölmüş 2-ni görəcəyik. İndi buranı başa düşdük. Buranı başa düşdük. Bu qabanda ki mənfi də buranı verir. Əla. Deməli bunun cavabı nəsə bu formadadır. Məntiq olaraq düşünək. İndi eyniisini yuxarıya tətbiq eləyəndə bu da bərabərdir. Deməli limitdə limitdə. Limit içəriyə tətbiq olunacaq da bizdə. Elə ki, xara qədər tətbiq olunmalıdır. Sonra qədər gətirə bilərik biz. Va fikirləşin ki, belə-belə yazsaydıq limit k-a yaxınlaşanda bizdə sonsuzluğa integral 0-dan sonsuzluğa e üssünə -kx olsaydı ki, sinus x bölmüş x dx. Məsələ budur. Bu limit birbaşa K-ya təsir elədiyinə görə biz də budur birbaşa K-ya təsir eləyir. Düzdür? Limitin çərçivəsindəki e limitin təqrib olunan içərisinə də gətirmə olar ki, birbaşa bu da təsir eləyir onsuz da. Ya yəni, mötərizənin içərisinə bunu da yazmaq olar. Biz bunu belə də yazmış ola bilərdik də, 0 belə limit, çünki birbaşdanca ona təsiri, qırağa bir təsiri yoxdur onun. e üstünə -kx bizdə olacaqdı sinx, x dx. Əm um, Bu da nə belədir ki, 0-a gedir. O zaman bizdə olacaq idi belə bir şey 0-da. Son nəticə də bu nəyi verir? Baxın ayəqlətdə. Bizdə 0. Yəni nəyin törəməsi 0-dır. Hər hansı bir C sabitinin törəməsi 0-dır. Düzdür? C sabitinin törəməsi 0-dır. Və onu biz C yazmıraq da buna C üstlü xəttli yazaq. Sonsuzluq və sıfır qoymaq heç nəyi dəyişməyəcək də. Yəni də bizim çıxdığımız bu olar ki, C çıxılmış C olur. Çünki biz bu sərhədləri x-ə görə törəməni almışıqsa ya da inteqrallı almışıqsa x-ə görə qoyuruq. X də yoxdur deyə. Bunun yəni x-i sıfır olan vəziyyəti yenə budur. Ya da sonsuzluq olan vəziyyəti yenə budur. C ab 0 aldı. İsə məsələ budur. Yəni tapdığımız nədir? FK dəyəri. Bax bu dəyər bizdə 0-a bərabər olmalı idi. FK, yəni gəlib burada bizdə 0-a olmalı idi. Bu da 0-a olmalı idi. Limitdə fikrim çatır nə demək istəyirəm? Limitdə onda 0 olmalı idi. Və biz bir dəfə tapdıq ki, bir dəfə tapdıq ki Bu dəyər bizdə budur buna bərabər. Ən şeydi də, çünki limit f(x)-a da tətbiq eləməliyəm, buna da tətbiq eləməliyəm. Bir dəfə onu aldım, bir dəfə bunu aldım. Burdan belə çıxır ki, qatdıqdan yaza bilərik. -π bölmüş 2-də gəlmiş C = 0, C məndə onda π bölmüş 2-dir. Məncə budalarda aydınlandı. Deməli, son nəticədə şükür Allah desin axırına çıxır. Son nəticədə bizim f(k)-da aldığımız dəyər sənə -a tangens k üstə gəlmiş p bölmüş 2 imiş. Yəni son nəticədə bu imiş bizdə. İndi məsələ budur. Biz fk-da bax buranı nə təyin eləmişdik? Bizim k bərabər 0 vəziyyətimiz deyil, deyilmi? K bərabər 0 vəziyyətidsə də k bərabər 0 vəziyyətində k-nı yerinə qoyanda f0 bərabər mənfi arqument 0 üstə gəlmiş p bölmüş 2 biz 0-a da alırıq. Bu yuxarısı 0 olmalıdı ki, 0-a ala bilək də. Deməli o gəlib buda düşür. Yəni y-nin 0 olduğu hal burdadır, həmin bu aralıqda. 0 olduğu vəziyyətdə 0-da 0 sıfır alır. Deməli bu 0-da 0 sıfır alırsa, bunun mənfi 0-ı da elə 0 düşdü. Yənimiş p bölmüş 2. O da bərabər p bölmüş 2-yə. Bu da bizim son cavabdır. Nəyə görə? Bu bizdə f0 vəziyyəti bizim başdan göstərdiyimiz vəziyyəti idi, da. Ona görə də deməli isbat eləyə bildik ki, bizim trilin inteqralımız həqiqətən də pi bölmüş 2-yə bərabər. Yəni bundan yazaq ki, pi bölünmüş 2dir. Bunu da gerçi, bu da gerçi göstərdi. Bu qədər ümid eləyirəm ki, Fermat texnikasını müəyyən qədər başa düşə bildiniz və aralıqdakı addımləri itirmədən, yəni bir səhv etməmişik də yəqin ki, buralarda ha bu şəkildə sona gedə bildi. Yəni belə ümumi addımlar görəndə heç vaxt qorxmayın. Çünki bizim deyək ki, y e ilə olan və ya tibekonometik bir şey varsa, xüsusən sinuslu, kosinuslu. Biz bunları davam elətdirdikcə bir yerdə özünü alırıq. Çünki məntiqdən bir dənə fikirləşəndə sinus kosinusun mənfisini verir və üz üstəndə, yəni bu inteqrallamadan söhbət ki, elə ki, səndə sinus varsa inteqrallayanda mənfi kosinus alırsan cosinusda isə bizdə sinusu verir. Yəni siz bunları davamlı olaraq dəyişəndə özünə gəlib çıxacaqdı, keçdirs. Burdadakı məsələn e üstündə -kx falan olsun. Mən bunu inteqrallayanda hansı əmsal düşməyənsə o olmaz. e üstünə kx iki sabit qalacaq məndə. O da dəyişməyəcək. Düzdür? O inteqrallayıcı hissəni saxlasa, qabağına bir sabit atsa, keçdirs. Başda gördüyüm yeri almalıyam mən. Keçdirs. Putamənə də putamənə də fx-nə ki x-i fərqli götürsəyəm fikirləşək bunu içəriyatın bunu çölə atdım. Yenə də təkrarlanmanı alacağıydım. Yenə də alacağıydım. Yəni bu evdə özünüz də yoxlaya bilərsiniz. Məsləhət görəm ki inkişaf üçün elətdirən elə şeyləri universitetdə oxuyanlar xüsusən elasınlar. Çünki belə inteqrallar çox olur. Lazımlıdır. Hələlik sağ olun, sağlamat qalın. Gələn videolarda görüşənədək.